Bismillah, velhamdülillah, və salatu və selamu alə Rasulillah, əmmə bə'd. Bəzən insanın belə bir halı olur ki, ürək sıxıntısı gəlir ona və etdiyi heç bir işdən ləzzət tad ala bilmir. Və daim deyir ki, ürəyim sıxılır, ürəyim sıxılır. Yəni, ibadət də eləsə rahatlıq tapa bilmir, dostlarla görüşdə də rahatlıq tapa bilmir, xüsusi aktivitələrə qatılsa da rahatlıq tapa bilmir və bu halda şeytan insanı alladır. Nə ilə alladır? Kinoya bax, musiqiyə qulaq as, ya harama yönləndirir səni, ya da ki, boş işlərə yönləndirir. Lakin dinimizdə belə hallarla insan rastlaşdığı zaman ilk öncə nə etməlidir? Qəlbini müalicə eləməlidir, qəlbinə diqqət yetirməlidir. Çünki bədəndə baş verən hər bir hadisənin əsası qəlbdə qoyulur. Necə ki, Allah Resulü sallallahu aleyhi və səlləm buyurur ki, bədəndə bir ət parçası vardır. İzə salahət salahəl cəsədu kulluhu və izə fəsədət fəsədəl cəsədu kulluhu ələ vəhiyyəl qalb. Əgər o islah olsa, bütün bədən islah olur. Əgər o fəsada uğrasa, bütün bədən fəsada uğrayır. Diqqət edin o qəlbdir. Baxın, Allah Resulü sallallahu aleyhi və səlləm bizə nəyi öyrədir? Qəlbə diqqət etməyi öyrədir. Əgər bizlər bir sıxıntı keçirdiriksə, bunun ilk öncə səbəbini qəlbdə axtarmalıyıq. Qəlbdə bir qüsur var ki, o müalicə olunmalıdır. Və qəlbdə olan qüsurun müalicəsi də Allah Azze və Cəllə bizə Ra'd surəsi 28-ci ayətdə buyurur ki, Ələ bi zikrilləhi tətməünnül qulub. Diqqət edin, qəlblər ancaq Allahı zikr etməklə rahatlıq tapar. Əgər sən rahat ola bilmirsənsə, deməli sənin zikrində əksiklik var. Sən zikrivi düzgün yerinə yetir ki, rahatlıq tapasan. Necə Allah Azze və Cəllə buyurur ki, Yə əyyuhəl-ləzinə əmənu zikrullaha zikran kətirə. Ey iman gətirənlər, Rəbbinizi çoxca zikr edin. Ona görə, nə zaman ki, narahatlıq hiss elədiniz, o halda şeytanın vəsvəsəsi gələcək. Kinoya bax, nə bilim, onu elə, bunu elə, dünyəvi işləri məşğuliyyəti yönləndirəcək. Elə zənn eləcəksən ki, dünyəvi işlərdəki məşğuliyyət səni rahatlatacaq. Xeyr, neynə? İbadətlərə sarıl, Allaha zikr et. Bu halda görəcəksən ki, artıq sən, əlhamdülillah, Allah Azze və Cəllənin vəd etdiyi kimi qəlbində o rahatçılığı tapacaqsan. Allah Azze və Cəllə bizə eşitib faydalanan qullarına etsin. Əmin. Elhamdülillahi Rabbil aləmin.